Bu günlərdə Binəqədi rayonu En adlı Binəqədi şosesində yerləşən Zəngəzur Şadlıq Sarayının sol tərəfində illərdir ki, ünvansız yaşayan sakinlər çəkdikləri video materialı Kanal 13-ə göndəriblər. Qış gəlmədən sakinlərin üzləşdiyi bu problemi görəndə onların qarşıdakı aylarda hansı vəziyyətlə qarşılaşacağını görmək çətin deyil. Əslində, bura yoldan çox gölməçəyə bənzəyir. Kimə deyirsən, heç kim gəlmir, heç kim. Sanki bura bir cümlə idi, nə bir meşədir, yersiz, sahibsiz bir yerdir. İnsanı sayan yox. İnsan demək olar ki, burada insanlıqdan çıxıbdır, yoxdur. Yəqin ki, bu görüntülərdən sonra adiyyatı qurumlar konkret olaraq Binəqədi icra hakimiyyəti sakinlərin üzləşdiyi problemlə ən azından maraqlanacaq. Bir daha xatırladaq ki, hələ qış fəsli gəlməyib. Hara gedirsən, şəhərin ortasını mal yolun qırağını güləyirlər mərkəzdə. Mərkəzi yox, bir oyana çıxdı.